6 aprel 2026-cı ildir və həftənin bazar ertəsi günü dəyərli izləyicilər. Ermənistan baş naziri Nikol Paşinyandan yenə xoşagəlməz bir açıqlama gəlib. Sentyabrda dəhşətli müharibə olacaq deyir və Köçəryanın ünvanına da Köçəryan əgər eşşək kimi anqırsa deyə bir ifadə səsləndirir. Nə baş verir? Paşinyanı bu sözləri deməyə vadar edən səbəb nədir bu xəbərlə və bundan sonraki ən son dəqiqə xəbərlərlə tanış olmaq üçün sağdakı üstəgəl işarəsini vurun dəyərli izləyicilər və kanalımıza lütfən abunə olun. Bəli, söhbət ondan gedir ki, Musavat.com xəbər verir ki, bu ilin 7 iyununda keçiriləcək parlament seçkiləri Ermənistanın ictimai-siyasi mühitində gərginliyi pik həddə çatdırıb və seçki kampaniyası artıq yalnız siyasi rəqabət çərçivəsində deyil, eyni zamanda açıq təhqir, təhdid və nifrət dili ilə müşayiət olunur. Baş nazir Hakim Blokun namizədi Nikol Paşinyan ilə müxalifətin, xüsusilə də Rusiya yönümlü qüvvələrin əsas figuru Robert Köçəryan arasında sözlü qarşıdurma açıq müstəviyə keçib, tərəflər bir-birinə qarşı son dərəcə sərt və aşağılayıcı ifadələr işlətməkdən çəkinməyiblər. Robert Köçəryan Paşinyanın sosial mediada aktivliyini tənqid edərək bildirib ki, kim eşşək kimi anqırsa, sosial mediada daha çox populyarlaşar və baxış toplayar. Bu ifadə ilə o faktiki olaraq Paşinyanın davranışlarını məsxərəyə qoyub, cavab verib Paşinyan da ona və o da sərt ritorika seçib və o Köçəryanı istehza ilə sosial mediada eşşək kimi anqırmağa çağırıb ki, buyur, eşşək kimi anqır, görək səni izləyəcəklər, yoxsa yox. Bundan da demək istəyir ki, sənin ümumiyyətlə demək heç bir ciddi maraq doğurmayacaq sənin hərəkətlərin. O Paşinyanın sözlərinə görə bu Köçəryanın aşağı reytinginin və ictimai nüfuzunun zəifliyinin göstəricisidir. Amma bir başqa məqam da var. Bizi maraqlandıran məqamda deyə bilərsiniz ki, ermənilər öz aralarında boğuşurlar. Bundan bizə nə? Amma Paşinyan nə deyir? Seçki kampaniyasının diqqət çəkən digər məqamı isə Paşinyanın təhlükə ritorikası olub. O açıq şəkildə bəyan edib ki, əgər Robert Köçəryan və Rusiya yönümlü qüvvələr hakimiyyətə gəlsə, sentyabr ayında dəhşətli bir müharibə başlaya bilər ki, bu da Ermənistan üçün fəlakətli nəticələr doğura bilər. Beləliklə, Ermənistanda seçki mühiti getdikcə daha aqressiv və nəzarətdən çıxan bir mərhələyə daxil olur. Siyasi debatlar, proqram və ideyalar üzərindən deyil, qarşılıqlı ittihamlar və şəxsi hücumlar üzərində qurulur. Siz bu barədə nə düşünürsünüz? Paşinyanın bu dediklərinə inanırsınızmı? Ümumiyyətlə Rusiya yönümlü qüvvələrin belə bir müharibə, Qarabağ müharibəsindən gedir söhbət, başlamaq imkanı varmı? Belə bir lüksü varmı? Təbii ki, gələcəkləri varsa da görəcəkləri də var. Amma siz buna inanırsınızmı? Lütfən şərhlərdə bu barədə öz fikirlərinizi yazın. Mən bütün şərhlərlə tanış olacağım dəyərli izləyicilər.